Hörmətli müştərilər, Nərimanov rayonu Azadlıq prospektində Gəncə metrosuna 10 dəqiqəlik piyada məsafədə satışa çıxmış növbəti mənzili sizə təqdim edirəm. Mənzilimiz qanuni üç otaqlıdır. Ümumi sahəsi 80 kvadrat metrdir. Eksperimental layihəli binada yerləşir. 9 mərtəbəli binanın 6-cı mərtəbəsində. Gördüyünüz kimi yeni təmir olunmuşdur. Mənzildə təmirdən sonra yaşayış olmayıb. Kombi və istipol mənzildə mövcuddur və kupçalıdır. Mənzilin qiyməti 265 min AZN-dir. Maraqlananlar ekrandakı nömrə ilə əlaqə saxlaya bilər.